Tərsinə logistika nədir? Gəlin bu proseslə yaxından tanış olaq. Tərsinə logistika ham maddə, yarım fabrikat, hazır məhsulların yenidən dəyər qazanması və yox edilməsi üçün istehlak nöqtələrindən geriyə doğru hərəkətini əhatə edən prosesdir. Tərsinə logistikanın əsas məqsədi ətraf mühitin qorunması, əlavə xərclərin azaldılması və müştərilərin məmnuniyyətidir. Məhsulların geri göndərilməsinin bir çox səbəbi ola bilər. Məsələn, istehsal xətalarının olması, məhsulların bərpaya ehtiyacının olması, çatdırılma zamanı, məhsulların zədə alması və ya yanlış məhsulun çatdırılması. Tərsinə logistikaya avtomobillərin texniki problemlərə görə geri qaytarılması və vaxtı keçmiş məhsulların geri qaytarılması kimi nümunələri göstərə bilərik.